Bismillahirrahmanirrahim. Allah'ın salamı, rəhməti və bərəkəti üzərinizə olsun. Bu da bizim paketimiz. Buradakı saatin məhz bu saatdır, gördüyünüz saatdır. Bəli, əgər davamına baxmaq istəyirsinizsə, buyurun paketimizin açılışına baxın. Ağ sferblatda və qara qalın nəzərə çarpan rəqəmlər, həmçinin qara əqrəblər bəli, çox bəyənilən saatdır. Həm də çox keyfiyyətli. AliExpress.com saytından sifariş olunub və linki də aşağıda görə bilərsiniz. Sifariş etmək istəsəniz, ətraflı baxa bilərsiniz. Hiss olunur ki, batareykası tükənib. Bəli, artıq daş əldə eləmişik. Görək indi saatımız işləyəcək ya yox. Çox əla, saat gördüyünüz kimi işlədi. Sağ olun, Allah amanında.